Hər vaxtınız xeyir olsun dəyərli dinləyicilər, eləcə də izləyicilər. Mən Xanlar Metivin təqdimatında Gündəm Qarabağ verilişini dinləyirsiniz. Bizi həmçinin izləyə bilərsiniz sosial şəbəkələrdən, Facebookdan və YouTubedan CBC FM Azərbaycan yazmaqla bugün Xankəndiyə bağlanacağıq. Xankəndi şəhərində Ağdərə və Xocalı rayonlarında bərpa, tikinti və idarəetmə xidmətinin İctimai Əlaqələr şöbəsinin müdiri Afət Telman qızı ilə danışacağıq. Afət xanım, salam. Hər vaxtınız xeyir olsun. Afət xanım, Xankəndidə hava necədir? Vəziyyət necədir? Çox gözəl, çox gözəl hava var, günəşli Xankəndindən hər birinizə salamlar olsun. Afət xanım, Xankəndidə yaxşı, vəziyyət necədir? Çox gözəl, burada həyat öz axarı ilə davam edir. Hər yer gözəlləşib, havada bilirsiniz ki, artıq fəslə uyğundur və insanlar burada işləyirlər, quruculuq işləri görülür, tikinti, bərpa işləri həyata keçirilir. Bir sözlə Xankəndində, təkcə Xankəndində deməzdim, işğaldan azad olmuş digər ərazilərimizdə də, Xocalı və Ağdərədə də həyat yenidən canlanıb. Yaxşı, bu quruculuqdan birinci danışaq, daha sonra isə köçdən danışarıq. Quruculuqda vəziyyət necədir? Hansı işlər görürsünüz? Nələr eləyirsiniz? Hansı uğurlara imza atmışıq? Gəlin elə Xankəndi şəhərindən başlayaq və bilirsiniz ki, işğaldan azad olmuş bütün ərazilərimizdə olduğu kimi Xankəndində də, Xocalıda da, Ağdərədə də, Əsgəranda da bərpa quruculuq işləri davam edir, yenidən qurma işləri davam edir. Eyni zamanda burada insanların köçüb məskunlaşması üçün də hər bir şərait yaradılır. Hər bir şərait dedikdə mən iş yerlərindən tutmuş, yəni məşğulluq məsələlərindən tutmuş, infrastruktura qədər bunları nəzərdə tuturam. Xankəndindən başlayaq. Xankəndi şəhərində Zəfər Parkı, Konqres mərkəzi tikilir hal-hazırda. Zəfər Muzeyi, Xankəndi şəhər futbol stadionu, xüsusi nümayəndəliyin binası, biznes mərkəzi, mədəniyyət mərkəzi bərpa edilir. Yəni bu işlər həyata keçirilir və digər yaşayış evləri var, fərdi yaşayış evləri var, yaşayış binaları var, kompleksləri var. Onlar da təmir olunurlar, bərpa olunurlar və bir sözlə Xankəndi şəhərində hal-hazırda bu işlər görülür və böyük bir, geniş bir quruculuq işləridir. Yenə mən sadaladım, burada təkcə bərpa quruculuq işlərindən söz getmir, yeni tikilən binalardan da söz gedir. Eyni zamanda Xankəndi şəhərinə, Xocalıya da, Ağdərəyə də 30 milyon manat investisiya qoyulub bugünə qədər və bu da vacib bir amildir. Şəhərin yenidən qurulması üçün Xankəndi şəhəri, Ağdərə və Xocalı rayonlarında da 439 sahibkarlıq subyektləri tərəfindən bu məbləğdir. Yəni 30 milyon manat məbləğində investisiya yatırılıb. Özəl sektor üzrə də 1900-ə yaxın şəxs işlə təmin olunub, bilirsiniz, bu vacib amildir. Təkcə burada köçün olması, yəni insanların məskunlaşması deyil, həm də onların işlə təminat məsələsi hər zaman diqqət mərkəzində saxlanılır. Və mən dedim, özəl sektorda 1900-ə yaxın şəxs işlə təmin olub. İlin sonuna qədər, yəni 2025-ci ilin sonuna qədər bu rəqəmin 3000-dən artıq olması da planlaşdırılır. Yəni əhalinin məşğulluğu təmin edilir, bir sözlə yeni iş yerləri yaradılır. Əhalinin yeni dönüşü üçün ərazilərdə yeni təhsil ocaqları da, tibb məntəqələri də, digər lazımi infrastrukturlar da yaradılır və böyük qayıdış proqramı çərçivəsində yeni qayıdan əhali də bu xidmətlərdən istifadə edir. Ərazilər binalardan təmizlənir, paralel olaraq bu işlər üçün xarici mütəxəssislər də artıq cəlb olunub. Bina və partlamış hərbi sursatlardan təmizlənən ərazilərdə plana uyğun tikinti işləri də həyata keçirilir və elə Xankəndi şəhərinin baş planı da hazırlanır. Xankəndi şəhəri, Ağdərə və Xocalı rayonları ərazisində 7 yaşayış məntəqəsində ümumilikdə 12 minə yaxın insanın daimi məskunlaşması bu zamana qədər təmin olunub. Bilirsiniz ki, köç prosesi həyata keçirilir mərhələli şəkildə. Xocalı şəhərinə, Xocalı rayonunun Ballıca kəndinə, Ağdərə rayonunun Həsənrız kəndinə, o cümlədən Suqovuşan kəndinə də ailələrin köçü təmin olunub. Mən bir statistikaya sizinlə bir nəzər yetirmək istəyirəm. Bilirsiniz ki, Xocalı rayonunun Ballıca kəndinə artıq 136 ailə olmaqla 660 sakin köçürülüb. Ağdərə rayonunun Həsənrız kəndinə 70 ailə olmaqla 238, Suqovuşan kəndinə 180 ailə olmaqla 592, Talış kəndinə isə 20 ailə olmaqla 90 sakinin köçü bu zamana dək təmin edilib və ilin sonuna qədər əhalinin qayıdışı nəzərdə tutulmuş 24 tarixi Azərbaycan kəndinin 16-sında hazırda tikinti bərpa işləri davam edir. 8 yaşayış məntəqəsində layihələndirmə hazırlıq işləri də aparılır.
Və elə köçdən danışmışkən köçənlərin statistikasını verdik, amma bu son rəqəm deyil. Yəni bu rəqəm hər gün dəyişir. Hər gün həm Xocalının Balıca kəndinə demək olar ki, həftədə bir dəfə və yaxud da ki, 2 həftədə bir dəfə köç olur. Məsəl üçün bir neçə gün öncə Xocalının Balıca kəndinə daha 21 ailə köçürülüb və indi də proses davam edir mərhələli şəkildə. Xocalı şəhərinin özündə isə 52 ailə hazırda yerləşib, məskunlaşıb və Xocalılar öz doğma yurtlarında, torpaqlarında yaşayırlar, qrup yaradırlar. Yəni rəqəmlə də ifadə etdi 52 ailəni 104 nəfərdən ibarət 52 ailədir və ayın sonuna qədər 42 ailənin köçəcəyi də planlaşdırılır. Eyni zamanda digər ərazilərə də bu köç prosesi mərhələli şəkildə davam edir və hal-hazırda da həmin ərazilərdə bütün infrastruktur qurulub. Yəni insanların yaşayışı üçün onlar təbii qazla təmin olunublar. Yüksək sürətli internet xətti çəkilib, su, işıq, yəni nə lazımdırsa elektrik, hər bir şərait yaradılıb. Bütün şərait yaradılıb, yəni kənd sakinləri üçün, o köçən insanlar üçün, yəni keçmiş məcburi köçkünlər rahat şəkildə öz evlərində yaşayırlar, heç bir problem olmadan və həyətyanı sahələri də var onların, öz həyətyanı sahələrində əkib becərmək üçün də şərait yaradılıb, doğrudur. İndi son zamanların tez-tez müzakirə olunan mal-qara saxlanılması məsələsidir. Mövzulardan biri də ondan ibarətdir ki, çünki onlar öz yaşadıkları yerlərdə mal-qara, heyvan saxlaya bilirlərmi? Yəni bu icazə var mı? Əlbəttə ki, var. Yəni əgər insan kənddə yaşayırsa, onun üçün ayrılmış bir sahə var. Yəni orada həm təsərrüfatla məşğul ola bilər, həyətyanı sahəsi var, əkib becərə bilər, mal-qara saxlaya bilər, toyuq cücə saxlaya bilər. Yəni bütün bu imkanlardan istifadə üçün onlara heç bir məhdudiyyət qoyulmayıb. Amma orada başqa bir məsələ var ki, yəni son zamanlar sual verilir ki, şəhərdə saxlamağa icazə verilirmi mal-qara, toyuq cücə? Yəni bunun da bir mənalı şəkildə cavabı odur ki, xeyir. Məsələn, Xankəndi şəhərində mal-qara saxlamağa icazə yoxdur. O cümlədə Xocalı şəhərinin özündə mərkəzdə mal-qara saxlamağa icazə yoxdur. İndi bəzi hallarda öz həmkarlarına da sual verirlər ki, bu nə ilə əsaslandırılır? Yəni bunun bir əsası vardır. Ümumiyyətlə şəhərdə və şəhərdə bu şərait yoxdur. Yəni şəhərdə bu imkan verilmir. Yəni bunun üçün kəndlər var, ayrı-ayrı yerlər var ki, insanlar orada rahat şəkildə həm mal-qara saxlaya bilərlər, həm toyuq cücə saxlaya bilərlər, həm də əkin biçimlə məşğul ola bilərlər. Təbii ki. Yəni mal-qara saxlamaq istəyənlər də müraciət edir nümayəndəliyə və şərait yaradılır, düzdür? Bəli, hər bir şərait yaradılır. Yəni heç bir məhdudiyyət yoxdur. Amma yenə də deyirəm, təkrar edirəm. Hələ şəhərin mərkəzində. Bu şəhərə aid deyil. 100%. Təşəkkür edirəm. Afət xanım, var olun. Buradan da Xankəndiyə salamlar. Sağ olun. Gündəm Qarabağ verilişi isə bununla da yekunlaşır. Biz Xankəndidən bütün informasiyaları aldıq. Söz ötürük sizə. Biz də Xankəndidən bütün informasiyaları aldıq. Gündəm Qarabağ verilişi bununla da yekunlaşır. Sağ olun, salamat qalın.